telefon diye bir şeyim var. Diye yoğura 600 din maddi din. Benim evim buramadı diye ki 600 mat pulu aldım. Benim 600 mat pulu buldum. Rüşvet istiyorlar. Yani rüşvet istiyorlar. Yani istiyorlar evet. Mingəçevir şəhər sakini Mais Əhmədov kanalımıza müraciət edərək bildirir ki, onların yaşadıkları mənzil bərbat haldadır. Bununla bağlı mənzil istismar idarəsinə müraciət edərək normal şəraitli olan mənzil verilməsini istədikdə isə ondan 600 manat pul istənildiyini əlavə edir. Şikayetçi kanalımız vasitəsilə ölkə başçısına müraciət edərək özbaşınalıqların qarşısının alınmasını və onlara yardım edilməsini xahiş edir. Mən dedim, Fərəzman, xahiş edirəm ki, mənim ev məhkum əhliyyəliyin qalmışam, mahkum çıxma mövzəsində. Gedirəm, yəkəbədə mehmana demişəm ki, mənim ev deyil, ev yoxdur. Mən bu yapmaya deyil, mənim yerim yoxdur. Getməyəm icra, icra deyil ki, mənim yerim yoxdur, oğlan çıxın, gəlmək için deyil, yox. Sən bana deyil ki, o, hemen oğlan, sən çıx söylə, ma. İcra insə nəyə, nə ki var icranın yanında. Mən çıxatı, qalıcı çıxatı söylə. Oğlan itələr, mən söylə. Dedim, məqələr, dedi ki, bizim oğlum deyim, işim var. Deyə yoğura 600 din mat, mən dedim ki, dedim, evim buramadı, deyil ki, 600 mat pul lazım. Mənim 600 mat pul yoxdur. Rüşvət istəyirlər, iyi deyilirsin. İstəyirlər, evet. 1988-ci ildə Obşlıda yaşayıram, yataqxanada yaşayıram. Yaşayışımız da budur. Getdim JK, JK dedim ki, mənə otaq verir, evin ramad verməyə. O da dedi, mənim yataqxanada boş otağım yoxdur, hər yer zanitdir. Yoldaşım gedir icraya, icrada buna deyir ki, get 600 mat pul getir, köməkli yemək üçün daha. Bu bizdən pul istəyir. Mənə pulum yoxdur, bəs olun. Bizim de imkanımız yoktu ev remontlamağa. Evdar kadına. Yoldaşım da bir gözü zayıf görür. Kasa devlet bir... yani gözünün zayıfına göre muavinet verir sana? Yok, hiç ne verir. 50 derece. Hiç ne verir. İlham Əliyev'e, xahiş edirəm, bize köməkli yerin. Mehriban. Vəziyyətimiz pisdir. İmkanımız yoktu. Yoldaşım bir göz zayıf görür. Ne, ofisinde hiç neyimiz yoktu. Bakın, yaşayışımız budur. Kanal 13 olarak məsələ ilə bağlı Mingəçevir Şəhər Mənzil Təsərrüfat İdarəsi ilə əlaqə saxladı. Qurumun əməkdaşı bildirdi ki, şikayet edən şəxslərin iddiaları yalandır və həqiqəti əks etdirmir. Mənzil Təsərrüfat Abadlaşdırma İdarəsində yerləşən komində sahəsinin komendatı vəzifəsində işləyirəm. Sorunuza cavab olaraq bildirəm ki, Əhmədov Mais Əhmədoğlunu və Musayevə Reyhanə Şaban qızı adlı vətəndaşları tanımıram və heç vaxt onların ünsiyyətim olmamışdır. Mənim barəmdə deyilmiş sözlər hamısı şər və böhtandır. Əgər lazımdırsa, araşdırılması üçün müvafiq orqanlara və yaxud Mənzil Təsərrüfat və Abadlaşdırma İdarəsinin rəhbərinə bu haqda rəsmi məlumat verə bilərlər.